Salam hörmətli izləyicilər, sizə Yeni Yasamalda 3 otaqlı yeni tikilidə ev təklif eləyirik. Ev Yeni Yasamalın girəcəyində yerləşir. Azpetrol Tibb Kolleci tərəfdən düşəndə işıqforun yaxınlığında 12 mərtəbəli binanın 8-ci mərtəbəsidir. Sahəsi 130 kvadrat metrdir. Qiyməti 235 min manatdır. Buyurub ətraflı məlumat üçün zəng vura bilərsiniz. Həmçinin digər variantlarımız da var. Sizin də satışda əmlakınız varsa müraciət eləyə bilərsiniz. Sağ olun.